Heç bir eyş-işrət məclisində tövbənin yaratdığı şadlıq yoxdur. Kimdəsə yaranmayıbsa, deməli, tövbə bilmirlər. Heç bir eyş-işrət məclisində tövbənin verdiyi keyf, ləzzət yoxdur. Tövbə o deyil, bir dəfə filan ildə tövbə elədim, namaza gəldim. Yox, tövbəm haldır, daimi hal. Kaş içki məclisində, günah məclisində keyf dalıca qaçan adamlar tövbənin dərin mənada keyfini bilərdilər, içkiyə, şəraba yaxın düşməzlər. Heç getməzlər ona tərəf. İndi dindarlar evindən baxır, deyir ki, bu nə danışır, nə hal var? Mən neyiniyim ki, biz təcrübə eləməmişik. Onlar düşünmür, tövbə haldır ümumiyyətlə. Onlar deyir ki, tövbə yəni ki, gəldim, əstağfurullah, da eləməyəcəm, bağışladılar, getsə, pozmaq olar tövbəni. Başa düşmür ki, tövbə ləzzətbəxş bir haldır, daimi hal, hər an sənə ləzzət bəxş eləyən hal. O qədər ləzzətli haldır ki, günah eləməyənlər də tövbədən əl çəkmir. İmam Səccad bütün gün oturub tövbə eləyir. Çünki gözəl hal yaşayır. Günah eləmir, amma tövbə halında olmaq istəyir. Peyğəmbər günah eləmir, Həzrət Əli günah eləmir, amma tövbə halında olmaq istəyir. Çünki çox böyük bir ruhun əyləncəsidir, keyfidir, ləzzətidir.